Akıllı. Ne? Kodar vardı akıllı. Ya bırak! Bırak onu! Bırak onu! Kalan olsun. Kodar vardı şuraya. Tam mırsız ayetli lafla. Kodar vardı şuraya. Şahlar şuraya. Tam mırsız ayetli lafla. İmkan vermiyorlar arvatı sürüyle. Koymalar sürüyle. Yalanlar. Uşaklar orada düğün. Aset açtım. Ne arası ne neresi mi yapılıyor? Ha geldim ben böyle. Geldim öyle. Nenem yıkla kozar var diye sürüyorsun lan. Sormuşsun lan. Lan bizde köşesi ne kadar tatlı. Başınızı oynatsa su közü. Uşakları dövürler orada. Sürerler uşakları. Hayatı bil. Hal-hazırda bir mühüm mənə bıraktılar tövbədən. Gəlmişəm kardeş evimdəyəm. Üzməyə. Təhkir elədilər, söydülər, döydülər, sürüdülər, anamı, bacımı, qardaşım uşaqların, qardaşımın yoldaşım, obrik qardaşımın yoldaşım, yani ki, uşaqları döyərək, təhkir eləyərək, az yaşlı uşaqlar, hamısı sürüyərək, yani bak, bugünkü gündə, bak, yani bak, sürətim də hamısı dandı, baxa da bilərsiniz, yani yalan danışmıram, ya düz deyil, indi mən gedib orada, kimdənsə xəsarət çıxardım, ama artık şeydim, bunu hamısı da bilir ki, orada, tüm polis işçiləri demək olar ki göstərişi var. Mən xahiş edirəm cənab prezidentimdən mənə köməkli eləsin. Bizim heç bir faktorumuz yoxdur. Biz cənab prezidentimizi həmişə dəstəkləmişik. Qardaşım həmişə cənab prezidentimizi çox istəyib. Hətta otağında, evində şəkilləri nəcən var. Onu demək istəyirəm ki cənab prezident bizə köməkli elə. Bizə hədə qorxu gəlirlər. Bizi ona baxmayaraq müxtəlif yollarla xəbər yollayırlar ki, qardaşın ölümü çıxacaq, ona baxmayaraq olan evinə silah qoyacaq, nəşə qoyacaq, eləncə, şər, böhtanı hamımızı tutacaq. Hakilən bizə kömək edir, cənab prezident, yenə də səslənərək sizə deyirəm ki, bizi şərdən, böhtandan uzaq edir. Qardaşım da bugünkü gündə günahsız yerə 25 suçla ona cəza veriblər. Harada ki, o icra hakimiyyəti bildirib, icra hakimiyyətinə mavini bildirib ki, Şamaxıda kişi yoxdur. Qardaşım onların cavabını qaytardığına görə onlar da həmən bu əsasa tutublar əllərində qardaşımı şərləyirlər, göhtən atalar qardaşımı müxtəlif yollarla şərləyərək tutublar saxlayırlar. Qarşıyam köməli elin, üstdən az yaşlı uşağı var, biri xəstədir, heç bir sosial yardım saxsa almır. Qarşıyam sana bizdə bizə köməli elin. Bak burada, onun artıq mənə heç bir istəyim yoxdur.